Mən ilk olaraq Azərbaycanın Tehrandakı səfirliyinə hücumla bağlı xəbərlər haqda sual vermək istəyirəm. Hadisə nəticəsində bir nəfər həyatını itirib, bir nəfər yaralanıb. ABŞ-ın Azərbaycandakı səfirliyi başsağlığı bildirib hücumu qınayıb. Sizin buna reaksiyanız nədir? What is your reaction? I will condemn fully this attack. Mən Azərbaycanın Tehrandakı səfirliyinə edilən bu hücumu qətiyyətlə pisləyirəm. Biz bugün Dövlət Departamentində bunu böyük diqqətlə izləyirik. Mən bu hücumun tam araşdırılması ilə bağlı Prezident Əliyevin çağırışına qoşuluram. Həmçinin ABŞ hökuməti adından həlak olan şəxsin ailəsinə və yaxınlarına, yaralananların ailəsinə və yaxınlarına başsağlığı vermək istəyirəm. Biz hesab edirik ki, hər bir ölkənin orada yerləşən xarici diplomatları qorumağa dair öhdəliyi var. Biz İrana Cenevrə Konvensiyası üzrə öhdəliklərini xatırlatmak istəyirik. Birləşmiş Ştatlar İslam Respublikasının regionda sabitliyi pozan fəaliyyətlərinə qarşı nə edə bilər? Biz yaxşı bilirik ki, coğrafiya tarixdir və Azərbaycan İran kimi qonşuda daxil olmaqla çox mürəkkəb qonşuluqda yaşayır. Biz İranın bölgədəki təsirindən son dərəcə narahatıq və başa düşürük ki, İran regionunda özünün siyasi, təhlükəsizlik və iqtisadi sferalarda mövqeyini genişləndirmək istəyir. Biz bunun qarşısını almağa çalışırıq. Hesab edirəm ki, Azərbaycanın bütövlükdə pis niyyətli təsirlərinə qarşı mübarizə aparmasının ən yaxşı yollarından biri Ermənistanla sülh prosesini davam etdirməkdir. Çünki bu, regiondakı dinamikanı dəyişəcək. In his recent phone conversation with Azerbaijani ABŞ dövlət katibi Antony Blinken Azərbaycan prezidenti İlham Əliyev ilə bu günlər telefon söhbəti zamanı Laçın dəhlizi və Ermənistanla Azərbaycan arasında gərginlik məsələlərini gündəmə gətirib. Bu müzakirələrin sülh prosesi üçün müsbət nəticə verəcəyinə inanırsınızmı? So my boss, Secretary of State Antony Blinken has been very engaged with both leaders. Mənim müdürüm, dövlət katibi Antony Blinken hər iki liderlə fəal şəkildə əlaqə saxlayıb. Siz doğru qeyd edirsiniz. Bu həftənin əvvəlində o, Azərbaycan prezidenti Əliyevlə, keçən həftə isə Ermənistanın baş naziri ilə danışıb. Onun gündəliyində duran ilk məsələ Dağlıq Qarabağda humanitar vəziyyətin pisləşməsi və xüsusilə də Laçın dəhlizinin bağlanması ilə bağlı narahatlıq olub. Buna görə də o, Laçın dəhlizinin blokadasına dərhal son qoymağa çağırıb və komersiya və şəxsi avtomobillərin bu dəhlizdən keçməsinə icazə verilməsinin vacibliyini vurğulayıb. Çünki bildiyimiz kimi bu, Dağlıq Qarabağda yaşayan yerlər mənlər üçün yeganə marşrut yoldur. Beləliklə, o bu vəziyyətə son qoymaq və orada yaşayanlar üçün humanitar vəziyyətin yaxşılaşdırılması istiqamətində aktiv şəkildə fəaliyyət göstərib. Vaşinqtonun son aylarda təkid etdiyi kimi, tərəflər arasında birbaşa diyaloqun bərpası şansları nə qədərdir? ABŞ daimi həll yolunun tapılmasına daha çox cəlb olunacaq mı? Qeyd etmək istəyirəm ki, Laçın dəhlizi ətrafında vəziyyət sülh prosesinə maniyədir. Buna görə də bizi ilk növbədə Laçın dəhlizi narahat edir. Çünki biz humanitar vəziyyət və bunun yerli erməni əhalisinə təsirindən narahatlıq keçiririk. Lakin digər halda bu bizi narahat edir. Çünki bu vəziyyət həll edilmədən sülh prosesinin necə irəlilədiyini görmək çətindir. Dövlət katibi Blinken birbaşa diyaloqun sülh prosesinin irəliləşinin açar olduğunu açıq şəkildə ifadə edib. Beləliklə, o özü birbaşa bununla məşğul olur. Mən və həmkarlarım, o cümlədən Azərbaycan və Ermənistanda səfirliklərdəki həmkarlarım bu prosesi irəli aparmağa çalışırıq. Bunun bir neçə elementi var. İki xarici işlər nazirinin üzərində işlədiyi sülh sazişi var. Sərhədlərin demarkasiyası prosesi gedir. Azərbaycanla Naxçıvan arasında əlaqələrdə daxil olmaqla nəqliyyat əlaqələri barədə danışıqlar gedir. Birləşmiş Ştatlar bu spektrləri əhatə edən məsələlərdə xeyirli qüvvə olmağa çalışır. Çünki biz hesab edirik ki, Azərbaycan və Ermənistan davamlı sülh haqqında razılığa gələ bilsələr, Azərbaycan vətəndaşları və Ermənistan vətəndaşları üçün bunun çox böyük faydası olacaq. Azərbaycanın Laçın yolu ilə bağlı əsas narahatlığı yoldan Azərbaycana minaların daşınması üçün istifadə olunmasıdır. Bununla yanaşı Azərbaycan, Ermənistanın Naxçıvanla Azərbaycan ərazisi arasında dəhlizin açılmasına icazə vermədiyini bildirir. Vaşinqtonun bu məsələlərlə bağlı mövqeyi nədir? ABŞ Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunmasına daxil olmaqla bütün tərəflərin narahatlıqlarının aradan qaldırılması üçün hansı şəraitin yaranmasına çalışa bilər? So Azerbaijan has important concerns
as does Armenia. Azərbaycanın mühüm narahatlıqlar var, Ermənistan kimi. Və biz burada dövlət departamentindəki diplomatlar hər iki tərəfi dinləmək və sonra Venn diaqramının harada üst-üstə düşdüyü haqda düşünmək istəyirik. Ermənistanın narahatlıqları və maraqları dairəsi və Azərbaycanın narahatlıqları və maraqları dairəsi var. Və biz çox əhəmiyyətli şəkildə bunların üst-üstə düşdüyünü və ortaq məqsədlərin olduğunu görürük. Biz inanırıq ki, həm Prezident Əliyev, həm də Baş nazir Paşinyan sülh yolu ilə həllin hər iki ölkə üçün məqbul olan yeganə həll yolu olduğunu, bu fikir ayrılığının hərbi həlli olmadığını görə bilirlər. Və biz bu davamlı sülhə gətirib çıxara biləcəyinə inandığımız danışıqları təşviq etməyə və dəstəkləməyə çalışırıq. Can lead to that lasting peace. Russia currently maintains Rusiyanın hazırda Qarabağda sülh məramlı qüvvələri var. Bölgədə durum və Rusiyanın regionda mövcudluğu barədə nə düşünürsünüz? Situation with Russian presence in the region. Well, thanks for that question as well. And what we saw Bu suala görə də təşəkkür edirəm. 2020-ci ilin noyabrında müharibə başa çatdıqda Rusların mərkəzi rol oynadığı atəşkəs razılaşmasının əldə olunduğunu gördük. Bu nizamlanmanın elementlərindən biri də Rusiya sülh məramlı qüvvələrinin mandatının uzadılması ehtimalı ilə ən azı 5 il müddətinə qalması ilə bağlı razılaşmadan ibarət idi. Biz bu müzakirələrin tərəfi deyildik. Ona görə də mən o vaxt razılaşdırılanların təfərrüatları barədə danışa bilmərəm. Amma mənim fikrimcə, əminliklə demək olar ki, son 2 il ərzində Rusiya sülh məramlarının regionda və xüsusilə də Dağlıq Qarabağda konstruktiv rol oynadığını görmək çox çətindir. Beləliklə, biz Rusiya sülh məramlı qüvvələrinin dinc yolla davamlı sülhə töhfə verdiyini görmürük və buna görə də biz Azərbaycan və Ermənistan arasında birbaşa dialoqu qətiyyətlə təşviq edirik. İnsan hüquqları məsələsi ABŞ-ın Azərbaycanla bağlı xarici siyasətinin mühüm əsaslarından birini təşkil edir. Hazırda insan haqları fəalı Bəxtiyar Hacıyev həbsinə etiraz olaraq aclıq aksiyası keçirir. Hacıyevin işi və ölkədə insan haqlarının hazırki durumu ilə bağlı Azərbaycan hökumətinə mesajınız nədir? I very much appreciate your putting the issue of human rights on the table. İnsan haqları məsələsini müzakirəyə çıxarmağınızı çox təqdir edirəm. Çünki bu, Azərbaycanlı həmkarlarımızla açıq şəkildə müzakirə etdiyimiz fundamental məsələdir. Qeyd etməliyim ki, dövlət katibi Blinkenlə Prezident Əliyev arasında müzakirə etdiyimiz kimi bu yaxınlarda söhbət zamanı onlar Laçın dəhlizində vəziyyətdən danışıblar, sülh prosesini və bunun necə irəliləyəcəyi yollarını müzakirə ediblər. Onlar həmçinin Azərbaycanda insan haqları, xüsusən də Cənab Hacıyev və digərlərinin işlərindən danışıblar. Birləşmiş Ştatlar dərindən inanır ki, Azərbaycan insan hüquqlarına diqqət artırsa, ABŞ üçün daha güclü və daha yaxşı tərəfdaş olacaq və Azərbaycanın insan hüquqlarına, Azərbaycanın konstitusiyasında və Azərbaycanın qoşulduğu bir çox beynəlxalq müqavilələrdə təsbit olunmuş fundamental hüquqlara daha çox hörmət etməsi Azərbaycanı daha da güclü edir. Beləliklə də bu, mütləq həmkarlarımızla müzakirə etdiyimiz bir mövzudur. Hesab edirik ki, bu, Azərbaycanın bugünü və gələcəyi üçün prinsipial əhəmiyyət kəsb edir və vətəndaşlarının bu hüquqlarına nə qədər hörmətlə yanaşsa, Azərbaycan bir o qədər güclü olar. Deyə bilərəm ki, biz Cənab Hacıyevin və digərlərinin dərhal azadlığa buraxılmasını qətiyyətlə dəstəkləyirik. Bəli, bu, Azərbaycanlı həmkarlarımızla müzakirə etməyə davam edəcəyimiz mühüm məsələdir. So, yes, that is a critical issue that we will continue to discuss with our Azerbaijani counterparts.